Əliyevin ətrafındakı adamlar alçaldılmış və şəxsiyyətsiz olduqlarını özləri də yaxşı bilirlər. Onlar yaxşı başa düşürlər ki, Heydər şünaslıqla intellektuallıq bir araya sığmaz. İndi Əliyev hakimiyyətində təmsil olunan yüksək vəzifəlilərin demək olar hamısı kütbeyin və səfeh adamlardan ibarətdir. Özü də bu kütbeyinlik və şəxsiyyətsizlik məmurların vəzifəsinə və tutduqları posta uyğun olaraq artır. Başpozuqluq tendensiyası hakimiyyətin yuxarı pilləsinə qalxdıqca daha səciyyəvi hal alır. Hətta bu vəziyyətə uyğun olaraq el arasında deyim də yaranıb. Sənin başın bu qədər boşdur, nə əcəb sənə bir vəzifə vermirlər. Elmar Hüseynov, Monitor Jurnalı 2003.